gün. Mənim ismim Azadova Muhizə. Buğatiriya kursunda 3 aydan beri okuyorum. Oku mərkəzə gəlməsimdən əldim. Şırıqla pişirişbilən şuğulanarım. Tatanın telegram arkada 200 bar aradım. Buğatiriya sahasının yaş vaxtımdan kızıqışım var idi. Şunun üçün buğatiriya sahasını dələdim. Tatana giyən vaxtımda kina çıxıqanım buğaman. Mənim şərait başqa oku mərkəzlərdə yox. Data oku mərkəzi başqa oku mərkəzlərə qarağında zor. Şəraitim yaxşı. Telegramdakı oxşitdi. Bundan am zor. Oxucularım zor. Gəlişlərin, şəhərə gəl oxucularını tövsiyə edəm. 3 ayın içində bizə birinci, ikinci aylada Excel dəsturunda həm əməli, həm nəzəri öyrəndik. Üçüncü ayda Adinis dəsturunu öyrəndik. Qızıqışım muğallıq səbəbli özləşdiriş qeyim bulmadınca. İşləb çıxarışa xaməş yobəriş və işləb çıxarışdan təyyar məhsulatın alınışını öyrənəmiz. Hazır Adinis dəsturunda bizə işləb çıxarışa məhsulat pərşini görəmiz. Bunun üçün Adinis dəsturunda Prizoistuaya girəmiz. Prizoistuaya girəmizdən Tribunal Niyanaklarına girəmiz. Davayt etəmiz. Məhsulatlarını qoşamız. Materialiya girəmiz. Buğday unu təliyimiz. Kalçistasını yazamız. 600 kg. Yenə davayt etəmiz. Materialiya girəmiz. Gen, üzümlük yağın təliyimiz. 320 litr. Yenə qoşamız. Əçit kontəllimiz materialiyə girib. 2500 qram. Yenə qoşamızdan tuz mütəllimiz. Tuz 60 kg. Kirma 10. İşləb çıxarışa verəmiz. Komentariyana yazıb qoyamız. Qalıplı non işləb çıxarış üçün məhsulat verildi. Ana bizərə məhsulat verildi. İndi şu məhsulatının qalıplı non işləb çıxarış üçün nədəm? Provodkələrini görb alamız. Bundan 20 onda. 10-10'dan 20-10'a verdik. İndi price doistuadan vuvut açut price doistuaya girəmiz. Sümini girdik. Davavit edib boşamız. Tiçkən alıp taşıyımız. İşləb çıxarış bölümünün təlliyimiz. Gen davavit edib boşamız. Produksiyaya girəmiz. Kolublu non təlliyimiz. Kaliçi istuası 3200 dana. 1200'dən kolublu non tətkibini təlliyimiz. Komentariyə nəmi yazamız. Təyər maçulat dedik yazamız. Qalıb gələni görəmiz indi. Yenə 20-10-a, 28-10-a məhsulatlarını verdik. Yenə hazır bizə qalıbından işləb çıxarışını gördük Adinis dəsturunda. Oxuşunu bitirgəndən keyin mənə damlama oxuşam. Bu bateriyadan dərs bəşini, oxuducu qalışını istəyirəm. Şu datadakı oxuduculara rəhmət aytaman, kreativ cəmatına hörmət edirəm.